Cəbrayılda 3 nəfər minaya düşüb, birinin meydi tapılıb. Fevralın 4-də Füzuli rayon sakini Şahin Quliyev Füzuli rayon polis şöbəsinə müraciət edərək qardaşı Mehman Quliyevin və rayon sakinləri İlqar Əhmədov, Müstəqim Ələskərovun itkin düşmələri barədə məlumat verib. Məlumat əsasında aparılmır. İlkin araşdırmalarla fevralın 7-sində İlqar Əhmədova məxsus VAZ-2106 markalı 99NH623 dövlət qeydiyyat nişanlı avtomobilin Cəbrayıl rayonunun işğaldan azad edilmiş Müzgar kəndi ərazisində tank əleyhinə minaya düşərək partlamasının müəyyən olub. Faktla bağlı rayon prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə 1988-ci il təvəllüdlü Mehman Quliyevin meyiti aşkar edilib.